Gülşen. Ne yaxşı gəlmisən qızım. Gülşən. Yaxşısan mən balam. Bəs. Gedək içəri danışaq. Gedək. Keç kızım, keç. Keç anavım. Otur mən balam. Necəsən? Gəlməyəm. Görsən nə vaxtı görmürəm. Ona qurban sənə. Nə yaxşı gəlmişsən Gülşən. Məni görməyə gəlmişsən, hə? Bu nədir? Mən çox darıxırdım sənin üçün. Mən də darıxırdım qızım, çox darıxırdım. Gülşən, nə məsələdir? Ana, Arzu məni qovdu evdən. Başa düşmədim. Arzu səni qovdu, niyə? Niyə? Heç nə başa düşmürəm. Bəs... Arzu onun üstü məni o evdə istəmirdi də. Dedi ki, çıx get və bir bu evə qayıtma. Niyə də Gülşən, niyə? Səbəb? Bəs qaynanan anı? Hələ gəlməyib? Hələ müalicəsi qutarmayıb bunun? Yox, hələ sanatoriyada da müalicəsi gedir. Yenə Zöhrə xala orada olanda çəkinirdi ondan. Mənə heç nə demirdi Arzu. İndi yoxdur deyə lafaq eləyib. Arzu qələt eləyir. Öz başına zatdı o. Bu nə deməkdir? Gəlin evdən qovmaq nədir? Ora sənin evindir. Ərvin evidir ora sənin. Başa düşdün, indi Zöhrə yoxdur deyə at oynatmalıdır bu. Bu nə deməkdir? Sən başa düşmürsən, hə? Mən o evə qayıda bilmərəm. Arzu mən orada istəmir. Qovdu da.